Salam, hər vaxtınız xeyir. Mərkəzi Bankın valyuta ehtiyatları 4 milyard 500 milyon dollara düşdü. Bu, son bir ildə 10 milyard dollara qədər azalma deməkdir. Efirdə Azadlığı live-dir, bizimlə qalın. İqtisadi azadlığın vəziyyətinə görə Azərbaycan 91-ci yerdə, Gürcüstan 23-cü yerdədir. Bu il nə qədər iş yerinin bağlanacağı gözlənilir, iqtisadçıların proqnozu. Moskva Mermağında qızıl satanlar işi dayandırdılar. Azərbaycanın təhlükəsizlik yastığı hesab olunan neft fondu və Mərkəzi Bankın maliyyə ehtiyatları birlikdə 40 milyard dollara enib, il yarımı əvvələ qədər bu rəqəm 23 milyard dollar idi. İndi təhlükəsizlik yastığının özü təhlükədədir. Milli Məclisin İqtisadiyyat Komitəsinin üzvü deputat Vahid Əhmədov belə düşünür. Deputat deyir ki, dünyada gedən iqtisadi proseslərin buna təsiri var. O əlavə edir ki, 2008-ci ildəki böhrandan Azərbaycan asan çıxsa da indiki durum fərqlidir. Vahid Əhmədov bildirir ki, indiki böhran daha dərindir, çünki neftin qiyməti düşməkdə davam edir. Qeyri-neft sektorundan daxil olmalara bizə vaxt lazımdır. Xətiyyə bu, bir il, il yarım, iki il ki, biz qeyri-neft sektorundan gələn gəlirlərlə bütün bu məsələlərimizi həll edə bilir. Yəni, bir vaxtlarda biz deyirdik ki, nefsiz büdcə bu məsələyə çoxdan baxmaq lazım idi, amma çox təəssüf ki, biraz vaxtı uzatdıq, amma indi də gec deyil. İqtisadiyyat Nazirliyi 150 layihə həyata keçirməlidir. 1,5 milyard manat vəsait ayrılmalıdır. Bu balaca layihələrdə, iri layihələrdir, iş yerləri əlavə. Ardısa 15-20 min iş yerləri. Ona vaxt lazımdır. Beynəli deməyin olmur axı bu. Azərbaycanın maliyyə ehtiyatlarının əsas dayağı sayılan Mərkəzi Bank və Neft Fondunun ehtiyatları kəskin azalıb. Mərkəzi Bankın ehtiyatları təxminən bir il ərzində 15 milyarddan 4 milyard yarıma düşüb, Neft Fondu isə 2 ayda 2 milyard yarım dollar itirib və ötən ilin oktyabrında olan rəqəmlərə görə onun ehtiyatları 35 milyard dollara yaxındır. Neft fondundan Azadlıq radiosuna bildirdilər ki, son rəqəmlər hesablanır və yaxın günlərdə açıqlanacaq. Bir neçə gün öncə isə Standard & Poor's reyting agentliyi Azərbaycanın uzun müddətli kredit reytingini aşağı tullantı səviyyəsinə indirib. İndiki halda Azərbaycan kreditləri daha yuxarı faizdən olacaq. Digər beynəlxalq reyting agentləri Azərbaycanın kredit reytingini aşağı salacaq, bu isə ölkəyə ən ağır şərtlərlə resurs cəlb edilməsinə səbəb olacaq. Bunu iqtisadçı ekspert Samir Əliyev deyir. İqtisadçı ekspert Samir Əliyev əlavə edir ki, ölkə iqtisadiyyatının neftdən asılılığı və neft qiymətlərinin düşməsi əsas maliyyə dayaqlarında valyuta ehtiyatlarının azalması prosesini davam elətdirəcək. Bu halda vəziyyətdən çıxış yolu ya daxili, ya da xarici borclanmadır. Samir Əliyev bildirir ki, Azərbaycanın hazırki xarici borcu ümumdaxili məhsulun 20% qədərdir. Beynəlxalq standartlarda, xüsusən Avropa Birliyində ümumdaxili məhsulun 60% yol verilən hədd sayılır. Onun yuxarı hədd təhlükəli sayılır. Azərbaycanda bu təhlükəli həddə hələ ki çatmamış. Ona görə bizim borclanmaya getmək bugün imkanımız var. Amma problem əvvəla bizim reytingimizlə bağlı ki, reytingimiz bir o qədər yüksək deyil ki, biz aşağı faizlə borc cəlb edək. Və ikincisi də bizim yəni vəsaitlərin nə dərəcədə ölkəyə gələndən sonra səmərəli istifadə edilməsi özü də bugün əsas sual doğuran məsələlərdən biridir. Azərbaycan iqtisadi azadlıqların vəziyyətinə görə 178 ölkə arasında 91-ci yerdədir və qismən azad ölkədir. MDB ölkələrindən yalnız Gürcüstan daha çox azad ölkə kimi qiymətləndirilib. Bu ölkə dünyada 23-cü yerdədir. Rusiya isə daha çox qeyri-azad ölkə kimi qiymətləndirilib və 153-cü yerdədir. Ermənistan da qismən azaddır və 54-cü yerdədir. İqtisadi azadlıq indeksini hər il Wall Street Journal qəzeti və Heritage Fondu birlikdə hazırlayırlar. Azərbaycanda iqtisadiyyatın pisləşməsini hər bir ailə öz həyatında hiss eləyəcək. Bunu Azadlıq radiosuna müsahibəsində iqtisadçı Rəşad Həsənov deyib. Rəşad Həsənov proqnoz verir, bu il ölkədə neçə iş yeri bağlanacaq, reportajda. 2015-ci ildə Azərbaycanda 40 min iş yeri bağlanıb. Bunun əsas hissəsi dövlət müəssisələrinin payına düşür. Ölkə başçısı 2016-cı ildə yeni iş yerlərinin açılacağını deyir. İş yerlərinin yaradılması ilə bağlı əlavə tədbirlər görüləcək. Müstəqil ekspert əksinə 2016-cı ilin daha gərgin olacağını bildirir. Çox ciddi iş yerlərinin bağlanması prosesi gedibdir və bu proses 2016-cı ildə daha da dərinləşəcəkdir. 35 yaşlı Namiq Məhərəmov Azərbaycandakı işsizlərdən biridir. 4 övladı ilə yataqxanada kirayələdiyi bir otağa sığınan Məhərəmov deyir ki, aylardır özünə iş tapa bilmir. Aydı, tikintidə işlərimiz dayanır, hara gedirsən iş yoxdur.
İndi də qalmışıq, belə çıxılmaz bir vəziyyətdir. Yəni, hər kəsdən elə borc alıb, borc alıb, mümkünə kimi elə borcla yaşamışıq bir təhə. Yəni, işlədiyimizi də vaxtı-vaxtında ala da bilmirik. Ona görə də belə qalmışıq pis vəziyyətdir. Dövlət Statistika Komitəsinin yaydığı məlumata görə 2015-ci ildə muzlu işçilərin sayı 1 milyon 500 min nəfər olub. Rəsmi statistikaya görə ötən il 100 min yeni iş yeri yaradılıb, 40 min iş yeri bağlanıb. 100 mindən çox yeni iş yerləri açılmışdır ki, onlardan 84 mini daimi iş yerləridir. Ancaq buna baxmayaraq, 84 min daimi iş yeri açılmışdır, 40 min iş yeri bağlamışdır. Yenə də burada biz müsbət dinamikanı görürük. Ölkə başçısı Nazirlər Kabinetinin 2015-ci ilin sosial-iqtisadi inkişafının yekunlarına və qarşıda duran vəzifələrə həsr olunan iclasdakı çıxışında süni yaradılan iş yerlərindən də danışıb. Süni şəkildə iş yerləri yaradılır. İnsanlar, məsəl üçün, işləmir, amma onlara maaş yazılır. Sonra o maaş onun bunun cibinə gedir. Bu hallara son qoyulmalıdır. Lazım olmayan qurumlar ləğv edilməlidir. Və bu istiqamətdə yaxın gələcəkdə addımlar atılacaqdır. İqtisadçı ekspert Rəşad Həsənovun fikrincə, prezidentin çıxışındakı mesajlardan biri də 2016-cı ildə bəzi dövlət müəssisələrində ciddi ixtisarlar və ya hansısa strukturların tamamilə ləğvi ilə bağlıdır. Bunlar bir mesajdır, yəni o baxımdan ki, əvvəlki dövrlərdə bu kimin açıqlamalar olmurdu. Yəni, situasiya gərgindir və nəzərə alsaq ki, rəsmi məlumatlar vəziyyəti daha yumşaq ifadə etməyəcək göstərir. Ümumiyyətlə götürsək, 2015-2016-cı illərdə ölkədə təxminən 450-500 min iş yerinin bağlanmasından söhbət gedir ki, bu böhranın hər bir ailədə hiss olunmasına səbəb olacaqdır. 2015-ci ildə Azərenerji Dövlət Torpaq və Xəritə Çəkmə Komitəsi Kənd Təsərrüfatı Nazirliyinin 4 qurumu ləğv edilib, bəzi müəssisələr digərlərinə birləşdirilib. Mövcud müəssisələrdə də ixtisarlar olub. İqtisadçı Rəşad Həsənov düşünür ki, özəl müəssisələr də nəzərə alınarsa, ötən il azı 200 min iş yeri bağlanıb. İqtisadçı azı bu qədər iş yerinin də 2016-cı ildə bağlanacağını ehtimal edir. Moskva yarmağında isə qızıl satanlar işi dayandırıblar. Onlar devalvasiyadan sonra alverin pis getdiyini deyirlər. Sahibkar Aydın Tağıyev deyib ki, yer pulunu satıcının maaşını verə bilmirlər. Yer pulumuz manatlandı, amma əvvəlki qədər yəni onu ödəmək olmur. İmkan yoxdur, çünki alıcı qüvvəsi də azalır. Yəni, gəlib alan yoxdur, nəticədə də olan biz sahibkarlar olur. Onun qarşılığını qarşılaya bilmirik biz. Jurnalist Rasim Əliyevin döyülərək öldürülməsi ilə bağlı məhkəmə prosesində qalmaqal yaşanıb. Səbəb isə hakimlərin həkimləri məhkəmə prosesinə cəlb eləmək istəməməsi olub, məhkəmə zalında sakitlik yaratmaq üçün biber qazı buraxılıb, daha sonra narazılar prezident administrasiyasına üz tutublar. Üzünə qaz vurdular. Burada həkimləri biz çağırırıq ki, axı həkimlər görüb o xəstələri. Xəstəni onlar görüb. Verdiyimiz vəsaitin təmin olunmaması, yəni şahidlərin, həkimlərin çağırılmaması ilə bağlı bu mübahisə baş verdi. Çünki həkimlərin çağırılması və onların ifadə verməsi birbaşa təqsirli şəxsin mənafeyinə uyğundur. Və vəsaitin təmin olunmaması da təqsirli şəxsin qohumları tərəfindən haqlı narazılığa səbəb oldu və onlar da məhkəmənin bu vəsaiti təmin etməməyinə etiraz etdilər və ona görə məhkəmə iclası salonunda bir qədər mübahisə yarandı və təqsirli şəxslər də eyni zamanda etiraz elədilər. Nəzarətçilərin qanunsuz davranışlarına, çünki nəzarətçilər çoxluq edirdilər təqsirli şəxslərin ailə üzvlərinə qarşı və onlar da nəzarətçilərin bu davranışına etiraz etdiklərinə görə bir qədər səs-küy yarandı və nəzarətçilər biber qazı buraxdılar kameraya. Məhkəmə açıq yerə gedir. Yox, artıq bu proses yekunlaşmışdır. Yekunlaşandan sonra bu mübahisələr yarandı və təqsirlənən şəxsi sakitləşdirmək üçün nəzarətçilər biber qazını onların saxlandığı şüşə kameraya buraxdılar. Yəni, bu mübahisələr hamısı buna görə baş verir. Qəbul şöbəsinin prezident administrasiyasının qəbul şöbəsinin
müdürü Əli Orucov təqdim. Hüquq müdafiəçisi Leyla Yunus və həyat yoldaşı Arif Yunus haqda qərardan kassasiya şikayəti verilib. Vəkil İlçin Sadıqov Azadlıq Radiosuna deyib ki, Ali Məhkəmədən hüquqlarını müdafiə etdiyi hər iki şəxsə bəraət verilməsini istəyib. Leyla Yunus və həyat yoldaşı Arif Yunus dələduzluq qanunsuz sahibkarlıq, vergidən yayınma və sənədlərin saxtalaşdırılmasında ittiham olunaraq həbs edilmişdilər. Bakı Ağır Cinayətlər Məhkəməsi Leyla Yunusu 8 il 6 ay, Arif Yunusu isə 7 il müddətində azadlıqdan məhrum etmişdi. Bakı Apellyasiya Məhkəməsi isə Yunusların azadlıqdan məhrum etmə cəzalarını 5 il sınaq müddəti təyin olunmaqla şərti hesab eləyərək onları sərbəst buraxmışdı. Leyla və Arif Yunuslar ictimai fəaliyyətləri hökuməti tənqid etdikləri üçün həbs olunduqlarını deyirlər. Almanya kansleri Angela Merkel, Rusiya prezidenti Vladimir Putini Ukrayna münaqişəsini siyasi yolla həll etməyə çağırdı. Almanya kansleri Angela Merkel Ukraynanın şərqindəki münaqişənin siyasi həllində irəliləyişə nail olmaq üçün Rusiya prezidenti Vladimir Putini Moskvanın Rusiya pərəst separatçılar üzərindəki nüfuzundan istifadə etməyə çağırıb. Merkelin ofisindən verilən məlumata görə kansler fevralın ikisində Putinlə telefonla danışıb. Qeyd edək ki, Merkel bəyanatdan bir gün əvvəl Berlində Ukrayna prezidenti Petro Poroshenko ilə görüşüb. Merkel bildirib ki, Ukraynanın şərqində vəziyyət yaxşılaşmalı, atəşkəsə əməl olunmalı və irəliləyişə nail olunması üçün beynəlxalq müşahidəçilərin münaqişə zonasına girişinə imkan yaradılmalıdır. Merkel fevralın 1-də Poroshenko ilə görüşdən sonra Avropa Birliyini Rusiyaya qarşı sanksiyaları qüvvədə saxlamağa çağırıb. Ukrayna prezidenti Petro Poroshenko da eyni bəyanatla çıxış edib. Qeyd edək ki, Avropa Birliyi ötən ilin dekabrında Rusiyaya qarşı sanksiyaları daha 6 ay uzadıb. 2014-cü ilin aprelindən bu yana Ukraynanın şərqində hökumət qüvvələri ilə Rusiya pərəst separatçılar arasında gedən döyüşlərdə 9000-dən çox adam ölüb. Moskva Londonun bəyanatının təhlükəli dezinformasiya olduğunu bəyan edib. Bunu fevralın ikisində Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Maria Zaxarova deyib. Qeyd edək ki, Böyük Britaniyanın Xarici İşlər Naziri Filip Hammond bazar ertəsi Reuters agentliyinə müsahibəsində deyib ki, Rusiyanın Suriyadakı hərəkətləri münaqişəni dərinləşdirir və müharibə zonasından qasqın axınını artırır. Hammond qeyd edib ki, Rusiyanın hərbi zərbələri yalnız Suriya prezidenti Bəşər Əsədi dəstəkləməyə yönəlib. Rusiyada bütün görmək istədiklərimiz pozulur. Rusiya təmsilçiləri deyir ki, gəlin danışaq. Sonra danışırlar, danışırlar, danışırlar. Problem ondadır ki, elə danışıqlar vaxtı da bombalamaqda davam edirlər. Onlar Əsədi dəstəkləyirlər, deyə Hammond bildirib. Moskva əsas hədəfin İslam Dövləti qrupu və digər terrorçular, ABŞ və onun müttəfiqləri isə prezident Bəşər Əsədə qarşı mübarizə aparan mötədil müxalifətçilər olduğunu deyirlər. Moskvanın məlumatına görə Rusiya təyyarələri Suriyada dəqiq zərbələr həyata keçirir, amma humanitar təşkilatlar bu zərbələr nəticəsində yüzlərlə din sakinin öldüyünü bildirirlər. ABŞ-ın Iowa ştatında prezidentliyə namizədliklə bağlı fevralın 1-də keçirilən partiya daxili seçkidə Texas ştatından senator olan respublikaçı Ted Cruz əsas favorit hesab olunan milyardçı Donald Trump'a qalib gəlib. Ted Cruz 27,7, Trump isə 24% səs toplayıb. Bu, Trump üçün ağır zərbə hesab olunur. Florida ştatından olan senator Marco Rubio 23,1%, Floridanın keçmiş qubernatoru və keçmiş prezident George Bush'un qardaşı Jeb Bush isə cəmi 2,8% səs toplayıb. Qeyd edək ki, Iowa ştatında bir çox respublikaçılar hökumətdə radikal dəyişiklik edilməsinə çalışırlar. Demokrat partiyasından isə keçmiş dövlət katibi Hillary Clinton cüzi səs çoxluğu ilə qalib gəlib. Hillary Clinton 49,9, onun Vermont ştatından senator olan rəqibi Bernie Sanders isə 49,6% səs toplayıb. Növbəti seçki New Hampshire ştatında keçiriləcək. Donald Trumpun bu ştatda böyük üstünlüklə liderlik etdiyi bildirilir. ABŞ-da növbəti prezident seçkiləri bu il noyabrın 8-də keçiriləcək. Bu günə sizə çatdıracaqlarımız bunlar idi. Sizdə mühüm və maraqlı hadisələrlə bağlı foto və video varsa, bizə göndərməyi unutmayın. Sağ olun, salamat qalın.